Bugünlərdə Ermənistanın o keçmiş prezidentləri, Koçaryan, əlləri Azərbaycan xalqının qanına batmış Sarkisyan, nə bilim, Sarkyan xankəndinə gəliblər, amma Sürmanlılar buna göz yumurlar. Bundan sonra onlara necə inanaq? Bir dəqiqə, qarışdırırsınız, bizim bəlamız bundadır ki, heç nə oxumuruq. Birisi ki, Laçın dəhlizi var. Orada yazılıb ki, Qarabağ ermənilərindən Ermənistan ermənilər arasında humanitar dəhlizdir. Orada yazılıbmı ki, kim buraxıla bilər, kim buraxıla bilməz? Qara siyahı var mı? Yoxdur. Olmalıdır ki, mən dövlətim de bura. Olmalıdır, yoxdur ancaq. Ona görə də biz sənətlə danışmalıyıq. Çox təəssüf ki, o təcili hazırlanmış sənətdə və bugün də hələ bizim qara siyahımız yoxdur. O qara siyahıya o adamlar salınmalıdır və buraxılmamalıdır. Ona görə əgər o qara siyahı yoxdursa, günahı bizdədir. Günahı bizdədir. İndi bir deyib, mən cavab vermək istəyirəm Cəlifan bəy dediyinə. Birincisi deyir ki, Amerika Birləşmiş Ştatları neytral mövqedir. Başı seçkiyə qarışmışdır. Ancaq baxın, prezident deyir ki, ermənilərə baxın. Ermənilərə baxın, unikal insanlardır. Şeytanlar kimi vuruşurlar. Bu neytral adam deyir bunu. Mən Barcelona yaşasını elə balet eləməmişim heç vaxt. Heç Azərbaycan oynayanda da o qədər özümüzü şəhid eləməmişik. İkinci, Pompeo deyir ki, dövlət katibi, mən ümid edirəm ki, deyir, ermənilər Azərbaycanların əməlləri qarşısında dayana bilərlər. Bu da neytral dövlət katibidir. Özündən çıxardırsan, bax o şeyi yazdır. Olmadı da, sənət oxuyun. Oxumursun sənətləri. Bir dənə istinad elə, istinad nöqtəsini göstərin. Mən başa çöbünürəm, istinad nöqtəsini elə, bu sənətlər məndə damsı. Olmadı belə şey, oxumuyubsuz. Bilmirsiniz, qəzetləri gətirmişsiniz gələn dəfə gələndə. Siz Pompeo'nun, deməli, prezidentin bəyanatlarını oxumursunuz, bilmirsiniz, dünyada məşhur bəyanatlardır. O mənim günahım deyil ki, siz ümumiyyətlə, o hər şeyə öz fikrinizi deməyə adət eləmiş adamlardansınız. Bir oxuyun dancaq. Əsaslandırmalıyam. Fikir verin, deyirsiniz ki, əsaslandıra bilmirsiniz, dediyin şeylər əsaslandıra bilmirsiniz. Bir dəqiqə, bir dəqiqə, sən diqqətlə qulaq az. İkincisi, deyir ki, Rusiya hara gedib dağıdıb. Kosova'ya Rusya gitmişti. Yani tuttu. Bosniya Hersegovina'ya Rusya gitmişti. Afganistan'a teyareden sallaşırlar. Hamsa NATO iledi. Bunların hamısı hara gidir dağıdır da. Rusya da haraba koyur. NATO da haraba koyur. Ve biz kim deyir ki Rusya yakışıdır? Biz kışkırmadık. Yok, ben, o, haddim olarak her şeyin.